Azərbaycanın Ali Başkomandanın Müzəffər, Azərbaycan ordusunun dəmir yumruğu sayəsində düşmən tapdağından azad edilən Laçında. Elə bir nöqtədəyik ki, bura sərhəddir. Bir ildir ki, mən Laçın şəhərində, ön xətti, Laçın şəhərini qoruyuram, Azərbaycan torpağını qoruyuram, dövlət sərhədini qoruyuram. 92-ci ildə bu təpəni məhz bizim əskərlərimiz Qaralı Təpəsində xidmət apardılar. Bugünkü gündə Azərbaycan əskərləri həmin Qaralı Təpəsində xidmətlərinə davam etdir. 44 günlük vətən müharibəsi başlayanda neçə-neçə Laçınlı igidimiz sinəsini sipər edərək orduya qatıldı. Onlardan biri də əslən Laçınlı olan Şahgündüz Cabbarovdur. Gözləyin dağlar, gəlirəm. Uğrunda can verməyə hazır, qan tökməyə qadirəm. Yetər ki, üç rəngli bayrağı ilə məhsud yaşasın bu məmləkət. Laçınlı günlər arzusu ilə deyirdi Şahgündüz. Onun kimi amalı vətən olan, sərhəddə Laçının keşiyini çəkən, ötən il 44 günlük vətən müharibəsinin qəhrəmanlarından biri Gizir Rövşən Abbasovdur. 4 ildir xidmətdəyəm, 4 ildir xidmətimdə. Yəni, çox gözəl hissi ki, vətənimin, torpağımın keşiyində durmuşam. Ali Başkomandanın, ordumuzun gücü ilə torpaqlarımızı işğaldan azad eləmişik. Yəni, çox gözəl hissi, qürur duyuram. Laçın rayonu dövlət sərhədində xidmət edirəm. Növbədən qayıdan əskərlərimizin asudə vaxtında onlarla da həm söhbət olduq. Bura bizim yatacaq xanamızdır. Hər bir şəraitimiz var. Əskər Əli Məsimov əslən Kəlbəcərdəndir. Deyir ki, biz gənc nəsil doğularkən torpaqlarımız artıq işğal olunmuşdu. Qaçqınlıq həyatı yaşamaq çox ağır idi. Bir anlıq mən də doğulduğum Qərbi Azərbaycandan etnik təmizləməyə məruz qalıb, doğma torpaqdan qaçqın düşdüyümüz günləri xatırladım. Ağbaba eli, 200 ilə yaxın zaman kəsiyində əlimizdən alınan torpaqlar gözümün önündə canlandı. Göyçə, Zəngəzur, Şürəil, Kərbi Basar, Dərə Çiçək Qırxbulaq, Zəngi Basar, Dərə Ləyəz, Dilican və Sədirabada xəyalən siyahət etdim. Azadlaşımda böyük fəxirlə xidmət edən Azərbaycanın qalib əskərləri ilə söhbət məni qürurlandırdı. Yaxşı nəsli bizə deyirdi torpaqlarımızın necə gözəl olduğu, bizə həmişə o torpaqlarımızı almağı təbliğ ediblər ki, biz o torpaqları almalıyıq, biz dədə-baba yurdumuza qayıtmalıyıq. Bu hissi bizə aşılayırdılar. Ürəyimiz daim torpaq həsrəti ilə döyünürdü. Hər zaman torpaqlarımızda olmaq istəyirdik. Şükür bu günə artıq biz buna nail olmuşuq. Biz dəmir yumruq kimi daima 24 saat və hər dəqiqə, hər saniyə hazırıq. Laçını seyr edirik. Buralara kimi ağır yol aşan, yeni həyata yol açan, bölgənin inkişafı üçün yol çəkən ölkənin vətəndaşı olmağımla qürurlanıram. Laçının öz gözəlliyi var. Əbəs yerə şəninə şeirlər yazılıb, mahnılar bəstələnməyib. Laçın İqtisadı. 30 ilə yaxın bir müddətdə biz öz müalicəvi bitkilərimizə də, öz tarixi abidələrimizə də həsrət qalmışdıq. Ağoğlan monastırını da ziyarət edirəm. 30 ilə yaxın bura xarabalığa çevrilsə də, Ağoğlan məbədi öz əzəməti ilə qalmaqdadır. Düşmən bu torpaqları ekoloji terrora məruz qoysa da, yurd yerlərimiz tezliklə bərpa ediləcək. Bugün təbiət də sevinir. Havanın gözəlliyi, hava o qədər isti, mülayim o qədər xoşdur ki, Laçın da öz doğma sakinlərini gözləyir. İnanırıq ki, tez bir zamanda burada həyat yenidən qurulacaq və Laçının əsl sahibləri, Laçınlar öz doğma vətənində, öz doğma yurdunda əbədi yaşayacaqlar. İşğalçılar tarixi abidələrimizə qarşı da terror törədib. Onu erməniləşdirməyə çalışıblar. Təbii sərvətləri, şirin su mənbələri, tarixi abidələri ilə zəngin olan bu gözəl diyarı sevənlərdə ölüm qorxusu olmur. Çünki sevmək azdır bu vətəni. Hətta bu torpağın azadlığı uğrunda candan keçmək belə az gəlir vətən aşiqlərinə. Əlbəttə ki, Azərbaycan 44 günlük vətən müharibəsində nəinki öz torpaqlarını işğaldan azad etdi, eyni zamanda öz tarixi, mədəni abidələrini də geri qaytarmış oldu. Ona sahib çıxmağa bacardı. Artıq bu torpaqlar bir güllə atmadan belə işğaldan azad olundu. Biz müzəffər ordumuza minnətdarıq. Biz vətənin bütövlüyü uğrunda canından keçən və sinəsini sipər edən igidlərimizin ruhu qarşısında baş əyirik.
Ruslan Həsənov, Elşad Heydərov, Zahir Hüseynov, Xəbərlər.